Sormaz dostlar sizin demeleri ve Super Games kanalına daha bir yeni oyunun ilk hissesini size təqdim edirəm. Yani bu oyunu çok fazla size sirli saxlayırdım. Yani adını çəkmirdim ki bu oyunun yani sizin için maraqlı olarak kalsın. Ve başlayaq bu oyunumuza. Çok maraqlı bir oyundur həqiqətən də. Ve artık başlayaq standart necədir? Play. Marhal oyununa söhbət nədən gedir? Aslında zombilərlə qarşı bir oyundur desən ki, yanılmadıq və başlayırıq. İlk hissəsi də bu oyunun və başlayırıq dostlar. Xodu da yüksəcə Telltale Games Present və başlayırıq. Məncə bu oyun kanalımızdakı abunəçilərin sayını artıracaq. The Walking Dead oyunu, The Walking Dead Season 1, yəni Sezon 1 oyununu size takdim el ayıran. Episode 10, A New Day, yeni gün. Böyle seçme başlayırıq artık oyunumuza. Aa, türmede iki akın ki biz bu kimdi? Sam Vanham, Red B. Dressing and Direct by Sam Vanham. Dex Sakai and Director. Başa düşdüm, yəni ki biz həbs olunmuşuq, yəqin ki bizi aparırlar türməyə ya da azadlığa boşlayacaqlar. Bağışlayın, nə deyir onu tərcümə eləməyəcəm. Mən nə deyim? Heç nə deyim, yəqin ki, başa düşməm çünki. Allah, başa düşmürəm nə deyir onu yəcə. O, bu tüfəngin üzünə baxın. Usually it's about now I get the, I didn't do it. No. Not for me. Well, the guys in your position already said it enough. Bak, deyəsən artıq indi məlumdur ki zombilər gəlib. Aha, gəldi, aha. Bizim edəcəyimiz bir şey yoxdur, elə bilməyim edəcəyim bir şey yoxdur. Mən eləməliyəm indi dost. Resum qeyim. Aha. I followed your case a little bit, you being a Macon boy and all. Şey belə dur, belə. You're from Macon, man. Yep. Came up to Atlanta to be a city cop in the 70s. I always wanted to work in a case, like that senatorial mess you got yourself mixed up in. With all due respect, I'm a real shame now. Oy, polis qayıdır nəsa, şəhərdən. Hell, my whole family used to be regular to the folks drugstore right downtown. Deyəsən, şəhər zombilər, bəlkə də hərəkət deyil, bilmirəm mən. I got a nephew up at UGA. You teach there long? Going on my sixth year. You meet your wife in Athens? You want to know how I see it? I got much choice? Sure don't. Neyse, polisler nasıl buranın karşısını kazırlar? Fikir sırt oldu, şu maşına dayandı. Regardless, could be you just married the wrong woman. Və başlayıq desin. Oy, təyəliyə də fikir verin. Bu polislər birdən belə, of, qızışıblar ha. O, bütün polislər və gedirlər. Hamı qayıdır, biz gedirik. And before long, he starts kicking the back of the seat like a fussy baby on an airplane. Not tell him he's got to stop. That's government property. I'm forced to zap him otherwise. So he stops, and having exhausted all his options, he starts crying out for his mama. Mama, it's all a big mistake. It wasn't me. Gamlandı fikir verirsiniz. Ne? Man? Not even close. They caught the fucker red-handed, stabbing his wife, cutting her up as the boys came through the door.
He sits in my car screaming bloody murder that it wasn't him. So he actually believed it himself. It goes to show, people will up and go mad when they believe their life is over. I got another good one for you. This one's a little bit less depressing. Oh, you'll think it's in that book. Hilarious if I do say so. Oh, shit. Oh, and I'm going to miss it. Oh, shit. I'm on a landmine. Oh, my God. Oh, yes, shit. Hayda. Ben seni çok istiyordum axı. Hayda. Dostlar, həqiqətən də dayı-dayı çox istəməyə başlamışdım, ha, mən. Ay, my God, zombilər. Yəni, dayını maşından çıxardıqlar. Oyan görək, oyan görək. Oh, my neys, bu nə da? Ha, dedim də, polislər buradan çıxırlar, bir iş var. Aha, biz də oyandıq indi. Ola, bak, qorxacam, bak. Yaxı, zombilərin hamısı gedib də, shit. Oy, dad. Dayı-dayı da aparıqlar, nə maşından? Of. Hey, officer. Ah, tüfəngi götürmək lazım idi, yoxu. I'm still cut back here. Ola, yazıq nə etsin. Officer? That doesn't look good. Alınmır, yox. Həqiqətən də qrafika baxımdan əla oyundu. He's not moving. Must have the handcuff keys on him. Must have the handcuff keys on him. Must have the handcuff keys on him. Çöməliydi buraya, ha. Bir də qəşənc. I need to drag myself out that window. Aha. Of, oh my God. Ay, ay, ay. Oh my God. Oh, nə girdim. İndi bir də dayda oyansa, vəəəə, vampir. Oyda, parazit vuracaq məni. Tüfəni götürmək lazımdır. Amma dayı gəlsə var, hə. Of. Məncə, açarı götürüb götürmələri oradan. Shotgun is over there. Aha, açarı gəlib götürməyə. Yadır gülləri. Şimdi nə qalasın sən? Why would he have needed that? Officer? Sen götü sormayayım hadi onu. It'll be easy to carry. Ay, Allah'a bilmirəm baxın, nə məsəl lazımdır. Gülləni göstərir, gülləni prosla nəyə nəmək lazımdır, dostlar. Bir bilsək. Loket. Başlasa deməliyik, amma yox.
that? Ben bir şey demeyeceğim. Tabii o eşittir de yok. Biz neyle meri yakı bu cüllanı? Yok ya dostlar, ben bu sehpeni nasıl anlamadım? Benim mi lazımdı axı? It'll be easier to carry with these cuffs off. Senin dilini bir dakika Türkçe koymak olar. Görev bu yüzden var dostlar. Yok ya, bu hiç ne yoktu. Ne şurası demiyor bu dakika. Sen ne inemek istiyorsan axı? Allah ser eşitmir, doğru sırda ne de o. Why would he have needed that? Bana hiç düştükte kaka, ben cüllerini ne inemeliyim? God damn. Bence bu yüzden gitmeye lazımdı, neyse göre. Sonrasını axı bilmirəm dostlar. It'll be easier to carry with these cuffs off. Officer. Dostlar, mən bir də videonu burada yekunlaşdırıram. Qoy elə bura qədər birincisi olsun, ikincisi də qoşarıq. Sağ ol.